Salamlar, sabahınız, hər vaxtınız xeyir olsun. Bu vlogu da səhər ilə başlayıram. Artıq uşaqları məktəbə yola salıb, Bauni ilə gəlmişik. Mod dokumenti, yəni dokumentlər düzənlənən bir yerdir. Azərbaycanda asan xidmət kimi fəaliyyət göstərir belə yerlər. Gəlmişik, bir ay qabaq bundan sosial kartımı itirmişdim. Onun yenisini almaq üçün müraciət eləmişdim, götürməyə gəlmişəm. Burada sosial kartı çox uşaqlı ailələrə də verirlər və ən böyük xeyri odur ki, nəqliyyat vasitələrindən metrodur, avtobusdur, tramvaydır, bildiyiniz nə varsa pulsuz istifadə edir. Magazin! Niyə magazinə? Lentiyə getmirəm, aptekə gedəsiyəm, sənə dərman alasıq, öskürmə dərmanı. Ay, Minsko, qalıbız. Nə? Minsko, şokoladını. Mişka şokoladına, onun hansıdır? Mən qatırı şeydirik hansı? Harada görmüşsən? Mən qatırı smotis, pasmotis, flinçı. Sən onu harada görmüşsən? Mən promis mi xadili, promis. Gəl, ay, çokoladı. Yo, lenta uzaqdır da, gedək dərman alaq aptekdən gələ. Qumralda götürək. Ama marmeladka. Marmeladka, ha, onlar marmelad alarım. Aptekte de satılır, oradan da alabilirik, vitaminkalar. Sen? Например, vitaminki marmeladlı. Kupiydaki. Yaxşı, bakalım. Ladna. Tuğla. Arıxmısan mıydı? Sen tabi gelmedin eve. Ne tuğla skuç. Səhər ətindən getmiştin de. Sən rəqəmləri öyrənmişsən, qumral saatmişdə öyrənəsən sabah. Stoa! Saya bilərsən, poşetə. Acın, doa, dəlik, sən, başın, cəvik. İyi, sonra? Acın, doa, dəlik, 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 sonra? Dəlik, acın, adın, sonra? Dəlik, sonra? Dəlik, sonra? Başınlar. Balma evdə çox darıxır, dirəşib ki, hara getsəm, mən də apar, qumralı gedək, bir yerdə götürək, magazinə də gedək. Kümək eləyəm bana. Yuxudan bana kümək eləyək, gedək magazinə. Giyinə bilsən? Eləyəsin də, mama kümək eləsin. Qoymur mənə kümək eləmək, deyir, özüm giyinirəm, sən də özəyin o giyin. Baxdı da öyrəndilər ki, özləri tək giyinməyə. Nənət. Bir düzelt şalvarı var. Yalnız kacı bak bu teyze. Bana. Ayağını da düzelt şalvarın. Tabii. Kombinizonu ayağını da saldırır. Ay sağ ol. Papağına ne? Her şey sen. Yok hocam. Bes ne giyeyim sen aynı? Her şey desin. Yer çık. Şurada biri bas. Первый этаж. Первый. Ну ты сама мама. Где вот да, и чинин янында да. Ой. Ба басмадым. Кумрал дейт, чи сешенде рәттимишәм чи түш ашагы. Ата гözлүйе дейт, чи бир кнопкасы кумрал. Бир дә görmәгә кайда дейт, лифтин кнопкасы юкту. Дирәм ни юкту? Юк, лифтин кнопкасы olmamış olar birinci mərtəbə üstə. Deyir, yoxdur, gecədə, bax. Deyirəm onu, yəqin görmə əncəlli insanlar üçün qoyublar ki, əlləri ilə vurub rəqəmlərin yerini tapsınlar. Bir, iki, hardadır, üç, hardadır. Amma kuda? Bir dənə deyirək, banuşa dərman alaq, aptekdən, gedək evə. Bir də çay dərmanı alacağım da, bitki çayları. İçəsən, yaxşı? Pomeladki. Yıxıl. Yıxılar axı. Qorxub. Müəllim, nəsə soruşursan, mən dərsdə. A, bütün onun yeni qıbıdan üniversitini aşıq. Soruşmuyorsun sen de? Yok. Niye? Kısa yapabilirim. Yəqin görür ki, bilirsən ona göre. Ha, ne, hansı dersdən? Matematikadan yoksa az buçadan? Az buçadan. Oxutma da sen durdurdu. Heç mi okumamışsın? Yes.
Бану. Я поднимала, она вызывала всех. Кто рассказ хочет? Все... Ha, alırım. Ne bileyim nasıl göstereyim? Bu da bu çupa çup mesela boğazda gıcıklanma, narahatçılıklık yazılır da. Дискомфорт в горле для детей. Her magazine girende uşaqlar nəsə istəyirlər, konfet alınır. Çıxı girende çalışıram ki, lazımlı. Məsələn, bu tabletkalarda içində konfet kimidir sonra. C vitaminidir, məsələn, bunu həmişə balınıya alıram. Yasla qumrala bunu aldım. Konfet dadındadır. Kalsium D3. D vitamini plus kalsium. Aram. Qiymətlər də sərfəli olur. Həm konfet əvəz edir, həm də zərəri yox. Əksinə xeyri var. Vitamin kimi verirəm. Sonra belə immuniteti gücləndirmək üçündür. Bu da aplifixa dandır. Aplifixa. Hə, bunu verərsən, tut bunu. Bu da səndir. Bu da. Bu da malina, moruq dadıca. Hə, sən C vitamini sən istəmirsən. Bu da moruqludur. Bu da qumralındır. Bir dənə də İlyasa da almışam ondan. Hə, kalsium D3. Çox çatışmır bizə D vitamini. Günəşə həsrət qalmışıq. Gəlin. Canımız qutardı sizdən. Qiymətlər də göstərim. Baxmaq istəsəz. Məsələn, 49, 50 rublə. Deyək, 49 yox, 50 rubl deyək, o da eləyir. Detikaların birinə 1 manat pul vermişəm, haradasa təxmini, Azərbaycan manatı ilə 49 rubl. Balğam üçün olanda, bəlğəm üçün 224 rubl. Biyan çöçü soruşdum. Dedi, biyan çöçünün çayı, dərmanı yoxdur, bir dənə belə ağızda əriyir, ondan var. O da dedi, böyüklər üçündür dozası, uşaq üçündür, ölür. O birisini soruşdum, sarı çiçək, Cvetka Alleya demişdiniz, Alleya. Alleya da dedi, çayı yoxdur, amma bu tərkibində var Alleya, sirop kimi. Helof yenə bunu aldım. Sağ olun, hamı kömək eləmişdi, yazmışdınız. Lazalvan evimizdə var. Lazalvan həmişə ingaliyasiyada eləyəndə, Lazalvandan istifadə eləyənəm, fizrastvor da işlədənəm. Askaril də əvvəllər istifadə eləmişəm. Düzü, heç birinə dərmanlara inamım yoxdur. Məcbur qalmasam ümumiyyətlə istifadə eləmərəm. Həmişə istəyirəm ki, təbii çaylara, bitkilərə əhəmiyyət daha çox verim. Dərmanı da o vaxt verirəm ki, görürəm ki, dərmənlikdir, onları sağaltmaq. Özümün hiss edirəm ki, yəni vəziyyət gərgindir, ciddidir, qızdırması var, uşağın düşmür, mütləq lazımdır müalicə. Onu da Yoxsa belə hər şeydə istifadə edəndə öyle. İnşallah yine sağalar da başka dermanlara şişmərək. İlyas da bugün qomşu gətirib məktəbdən. Həyatda bizi gözləyirdi. Yurdum gecələri evə. İndi də sizə keçindirə bişirdiyim tortun hazırlanmasını göstərmək istəyirəm. Mən yumurtanı işlətdiyim sizə göstərim. C1 yazılıb üzərinə. Yəni, C1 yumurtanın ölçüsü deməkdir. Bu, orta ölçüdə yumurtadır. Çox böyüklər, C0 olurlar. Bu, ortadır, yəni ölçüsü. Bu yumurtadan götürürəm, 5 dənə qaba sındırıram. Başlayıram mikserindən qarışdırmağa. Və üzərinə 150 qram şəkər tozu əlavə edəcəyim. 150 qram mənim istifadə elədiyim stəkan 250 ml-dir. Ondan bir baş parmağı əsiddir. Mən bunu tərəzi ilə də ölçüb dəqiqləşdirmişəm. Yəni, bir böyük baş parmağından əysi 150 qram şəkər toz eləyir. Onu yumurtaya əlavə eləyib, mikserlə belə ağarıb çöpüklənənə qədər qarışdırmaq lazımdır. Daha sonra üzərinə 150 qram un əlavə edirəm. Yenə 250 ml stəkanla bir ələnməmiş un 150 qram elədiyini yoxladım. Belə əliyərək
tortumuza əlavə edirik xəmirinə. Mütləq eləmək lazımdır. Qarışdırarkən bir istiqamətdə aşağıdan yuxarı qarışdırmaq lazımdır. Mən bu kütləyə nə qabartma tozu, nə soda əlavə etməyəcəyim. Sadəcə istəsəniz vanili əlavə edə bilərsiniz. Mən heç onu da əlavə eləmədim. Və bu ölçüdə xəmiri 5 yumurtayla 20 cm tortlar üçün nəzərdə tutulub. Haradasa 8 cm-dən hündür olur. Mən 22 cm-lik qab götürdüm. Biraz böyüttüm diametrini. Dibinə belə fayqa çağızı çəkdim. Əgər sizdə hazır tort qabı varsa, pergament çağızı yerləşdirə bilərsiniz. Fayqa çağızı olduğu üçün təkcə dibini çox az yağladım. Pergament çağızını isə yağlamağa ehtiyac yoxdur. 180 dərəcəlik əvvəldən isitdiyim sobada 25 dəqiqə ərzində bişdi, hazır oldu. Kənarlarını bıçaqla gedirəm. İsti halda qabdan çıxarıram. Çünki isti-isti çıxarmasanız, bunun həmişə pergament çağızı olsun, istər fayqa çağızı olsun, hava keçirmir və nəm olacaq biskvitimizin altı. Ona görə də qabdan çıxarıb qoyuram soyumağa. Bu vəziyyət, bu qayda ilə 2 dənə belə biskvit hazırlayırıq bir normal tort bişirmək üçün, hər birinə 5 yumurta işlətməklə. Əgər daha böyük radiuslu diametrli tort bişirmək istəyirsinizsə, yumurta sayını, unu və soku eyni qədər artırmanız lazımdır. Hündürlüyünü ölçdüm. 7 cm hündürlükdə alınıb biskvitim. Çox gözəl biskvit alınıb. Bu biskvit belə ad günləri tortları, məclis tortları üçün ən ideal variantdır. Yəni, həm sadə, asan və ən yaxşı variantdır hazırlamanız üçün. Ad günü vlogumda qeyd elədiyim kimi, mən yoğurt kremli, arasında da konfi qatı olan tort hazırlayacağım. İndi keçək konfinin hazırlanmasına. Bunun üçün 50 ml suya 2 çay qaşığı jelatin əlavə edirəm. Jelatin soyuq suyun içərisində qarışdırıram. Jelatin burada şişməlidir. İstifadə edəyim jelatin tez hazır olan maldan hazırlanan jelatindir. Dr. Ötker firması sizə göstərirəm. Siz başqa istədiyiniz jelatindən istifadə edə bilərsiniz. Hər birinin ölçüləri fərqlidir. Üzərini oxumağınız lazımdır. Qazana belə dondurmuş meyvələrdən əlavə edirəm. Mən hazır almışam. Mürəkkəb almışam. Yəni, böyükcəm. Üzərinə bir qədər 50 qram, 80 qram, yəni zövqə görə şəkər tozu əlavə elədim. Bir stəkanda 250 ml stəkanla bir su əlavə edib qoyuram qaynamağa. Qaynayan kimi belə kartoşka əzəndən əzməyə başlayıram. Bunu blenderdən də çəkirtmək olar və yaxud heç birini eləməyib meyvələri bütün də saxlamaq olardı. Mənə görə yaxşı variant kartoşka əzəndi. Daha sonra bu qaynatdığımız meyvə şirəsi, meyvəli qarışım 60 dərəcəyə qədər soyuduqdan sonra jelatini, qurumuş bərkimiz jelatini içərisinə əlavə edirik. Bu qarışım qaynar olmamalıdır. Olsa jelatinin təsirini öldürəcək. Jelatini tamamən həll edib qarışdırırıq içərisində. İstəsəniz jelatini qarışıma əlavə etməmişdən qabaq, kənarda özünüz çox az isidib, yumuşaldıb, sonra asan olsun deyə əlavə edə bilərdiniz. Mən elə içindəcə qarışdırıb, həll elədim bir-birinə. Yəni, jelatin düyürlənib qalmasın və qoydum soyuducuya, dondurucu gözünə 1-2 saat ərzində bərkiyəcək. Bu süzmə torbasındakı isə simetandır. Yarım kilogram simetanı məndə 20%-li idi. Süzmə torbasını yerləşdirdim. 3-4 saat ərzində bunun artıq suyu süzüldü. Süzüləndən sonra boşaldıram belə bir qaba. Simetan alternativ kimi nə işlətmək olar? Krem pendir işlədə bilərsiniz. 33%-lıq qaymaqdan istifadə edə bilərsiniz. Smetanla çox dadlı kremlər alınır. Mən ona görə bu dəfə smetan işlətdim. Və yoğurt olaraq hansını işlətməyiniz vacib deyil. Əsas odur ki, yağlılıq faizi 8%-dən aşağı olmasın. Baxın, üzərinə 8% yazılıb. Mən işlədən frutistindir. Həm qiyməti, həm keyfiyyəti dadı mənə qane eləyir. Bunu da 5 dənə belə qab, hərəsi 110 qram, 110 qramda hər biri smetanın üzərinə əlavə eləyirəm. Qarışıq almışıq, biri armutludur, biri ananaslıdır, biri
albalı yoğurtudur. İstəsəniz rəngi kreminiz cəhrayı olsun, hamısını albalı çiyələkli alın və yaxud mənim kimi qarışdıra da bilərsiniz. Üzərinə 100 ml qatlaşdırma süt əlavə edirəm. İstəsəniz mikserin orta xodunda və yaxud tel qaşıqla qarışdıra bilərsiniz bu kremi. Hazırlayıb dadına baxıram. Turşuluğu məni qane eləmirsə, daha biraz şonka, yəni qatlaşdırılmış süt əlavə edirəm. Baxın, artıq konfimiz hazırdır, yəni marmalat qatımız. Mən onu soyuducuda 4 saat kimi gözlətmişəm. Marmaladlı konfi istəməyənlər üçün isə bonusuz da eləmək olar tortu. Həmçinin kraxmallı cem vəziyyətində də hazırlamaq olardı. Deməli, biskvitlər hazır, konfi hazır, krem hazır. Gəlirək tortun yığma mərhələsinə. Hər biskviti ortadan iki yerə ayırıram. Tortumuz 4 qat olacaq. Arasına çəkməyi islatmaq üçün isə mən mürəbbə suyu ilə suyu qarışdırmışam. Siz şərbət də götürə bilərsiniz, yəni şəkər tozu ilə adi su və yaxud süt də götürmək olar. Amma burada kremini, əgər krem, yəni şirin krem deyilsə, mənim kimi desert kimi kremdirsə, onda yaxşı olar ki, şərbəti şirin şərbət götürün. Yəni, həmişə şit sütdən istifadə edirdim islatmaq üçün. Bu dəfə şirin şərbət hazırladım. Bir neçə qaşıq arasına çəkirəm. Şərbətini öz zövqünüzə görə çox və yaxud az islata bilərsiniz. Mən orta elədim. Heç islatmasam da quru biskvit alınacaqdır, yəni lazımdır. Kremdən arasına çəkirəm. Bu qayda ilə ikinci qatı da qoyub kremləyirəm. Orta qatına konfini yerləşdirəcəyəm. İstəsəniz konfini də iki hissədə hazırlamaq olar. Yəni, iki hissədə arasına yerləşdirmək iki qat hazırlayıb. Mən bir belə qat hazırladım və tən ortasına tortunu yerləşdirirəm. Konfinin diametrini də tortla bir götürmüşəm, 22 cm. Amma konfi 18-20 cm-də olsa daha yaxşı olardı tortun arasında. Yəni, biskvitdən, ölçüsündən daha kiçik. Beləcə, konfi olan qatında həm alt, həm üst qatını mütləq kremləyirəm. Baxın, biskviti kremləyib, şərbətləyib, sonra tərsinə çevirirəm ki, hər tərəfi kremli olsun. Artıq halqamın hündürlüyü balaca gəlir, getdikcə yuxarı qaldırıram. Tortu bərabərləşdirmək, düzləşdirmək üçün bütöv kremi arasına çəkdim. Üzərində bu kremdən istifadə etməyəcəyəm. Ən son qatını da üstünə yerləşdirirəm. Tortumuz hazırdır, yığılmış vəziyyəti. Baxın belə, krem və konfinin sayəsində hündürlüyü 2 dəfə artdı. Görünüşü də çox məni qanə elədi. Yəni, ən azı 20 nəfərə çatacaq bir tort olacaq. Tortun üzərini örtmək üçün qanaş krem hazırlayırıq. Qanaş krem üçün 150 qram qara tünd şokolad, 150 qram yağ götürürük. Əgər qara şokolad istəmirsinizsə, ax şokoladdan da istifadə etmək olar. Şokoladı ya su hamamında və yaxud mikrodalğalı sobada yumşaldırıq. Bişirib qaynatmaq olmaz, şokolad çürüyə bilər. Mütləq bu mərhələdə elə eləmək lazımdır ki, yəni qaynama temperaturuna çatmasın. Şokolad, isti şokolad əriyəndən sonra üzərinə 150 qram yağ əlavə edirik. Qarışdıra-qarışdıra yumşaldıb, tortun üzərinə çəkirik. Baxın, bura kimi tortumda hər bir şey mükəmməl alınmışdı. Həm kremim, biskvitim, konfim, qanaşım. Və burada bir səhv elədim, deyirəm ki, siz eləməyin. Qanaşı torta çəkdikdən sonra heç olmasa 2 saat tortu soyuducuda saxlamaq lazımdır. Qanaş qurusun, bərkisin. Daha sonra üzərini mastika ilə örtün. Yəni, mastika istifadə edirsinizsə, mastikanı hər kremin üzərindən örtmək olmur, bilirik ki, mastika yumuşalır, formasını itirir. Mənsə tələsdim, gözləmədim, yəni bilərəkdən elədim, əslində səhər açılırdı daha, yorulmuşdum, dedim tez qutarsın. Belə mastikanı yayıb, birbaşa qanaşın üzərinə yerləşdirdim. Yenə tortum gözəl alındı, amma tam profesional olmasını istəyirsinizsə, gözləyin ki, qanaşınız qurusun, şokolad vəziyyətinə alsın, daha sonra üzərinə yerləşdirin. Onda mastikada üzərində şax dayanacaq. Belə bir az qırışıq kimi olmayacaq. Çünki yumuşaq da xaltı. Yəni, bunu sizə deyirəm ki, özüm elədiyim səhvi siz təkrar eləməyin.
Bütün əziyyətimiz tortun bəzəlməsindən asıldı çünki. Belə kənarlarını düzləşdirirəm. Mastika düzləşdirən alətdən də istifadə etmək olar. Artıq hissəni bıçaqla kəsib götürürəm. Mən bu rəng mastikanı almaq üçün qırmızı və ağ mastikaları bir-birinə qarışdırıb yoğurmuşam. Və həmçinin tortun səthi mastikanın qalınlığından da asıldı, yəni çox nazik yaymaq olmaz. Yayarkən şəkər pudrasından və yaxud kraxmaldan istifadə edə bilərsiniz. Artıq hissələri götürdüm, onları bir də işlədəcəyəm. Üzərini bəzəmək üçün bu qaydadan istifadə elədim. Yəni 22 cm diametrində bir dənə belə yumru kəsirəm həmin mastikadan. Bir də bundan biraz kiçik qırmızı mastikadan istifadə edirəm. Hardasa 18-20 cm diametrlikdə. Bu qırmızı mastikanı hazır qırmızı şəkildə almışam. Siz zövqə görə tortun rəngini ağ qırmızı və yaxud başqa rənglərdə götürə bilərsiniz. Bunu da kəsirəm halqı ilə və çox az su vurmaqla, yəni islatmaqla bir-birinə yapışdırıram. Mastikanı bir-birinə yapışdırmağın ən yaxşısı çox az miqdarda mayədən istifadə etməkdir. Belə fırça ilə çəkirəm ki, yapışsın bir-birinə. Sonra ortasından kəsikləri atıram belə bu şəkildə, 8 şüşəli. Bu 8-i də hər birini ortadan ayırıb 16 da etmək olar, yəni zövqünüzə görə məni kimi bəzəmək istəyirsinizsə. Yenidən tortun üzərinə bir az su çəkirəm, çox az dediyim kimi. Və bu kəsdiyim mastikanı üzərinə yerləşdirirəm. Yerləşdirib səliqəyə salıb yapışdırıram. Yəni belə bəzəmək özümün ideyamda ağlıma gəldi ki, belə eləyim. Düşünüb başqa yolda tapmaq olardı bu bəzəkləri almaq üçün. Əgər qanaşı quru istifadə etsəydim, elə ən alt qatından da kəsib qatlaya bilərdim. Baxın, ulduz kimi kənarlara qatladım və belə xırda şarlığa götürmüşəm. Bunları nasosla şişdirirəm. Soq turbuçqalarına, talonkalarına bağlayıram. Mən istəyirdim ki, bu şarları da özüm hazırlayım, ya jelatindən, ya da ki, karameldən. Jelatindən hazırlanmaq üçün unutmuşam ki, bunu 2 gün qabaq hazırlamaq lazımdır ki, şarı jelatinə batırırsan, sonra qurumalıdır bu jelatin, daha sonra istifadə etməlisən. Yəni, zamanım çatmadı. Qırağından qopardığım bu mastikalardan xırda şarlıklar düzəldirəm əlimdə yumru. Bir-birinə bitişdirirəm. Daha sonra ortadan kəsib, təzdən çevirib əlimlə yastıladıram. Kimdə ki, bu mastika qəlibi yoxdur, yəni milvari formasını çıxaran. O zaman əlinizlə belə səliqəli edə bilərsiniz ki, hamısı bir boyda alınsın, tortun kənarlarını, yəni kəsik hissələrini bağlamaq üçün. Yenə su vasitəsilə tortun üzərinə yapışdırıram. Və mən həmin karamel də hazırladım. Karamelin hazırlanmasını başqa bir videomda paylaşmışam. Həmin videonun linkini Fontan Tortumda məlumat bölməsinə qeyd edəcəyəm. Orada dəqiqliklə paylaşmışam. Baxıb hazırlaya bilərsiniz. Yəni bu tortun yarpaqlarının altına karamel yerləşdirmişəm. Qırmızı, göy. Şarları da karameldən eləmək istədim. Şarlar kiçik olduğu üçün, nazik olduğu üçün qaynar karamelə dəyib partladılar, alınmadı, istədiyim nəticəni almadım. Mən də bu 3 rəng qatdığım karameldən konfetlər hazırlayıb tortun üzərini bəzəmək qərarına gəldim. Sən də təcrübə kimi sizə göstərmək istədim. Ona görə elə şarları olduğu kimi tortun üzərinə yerləşdirmək qərarına gəldim. İnanın, heç bir fərqi yoxdur. Yəni, görünüşcə belə də etsəniz, elə də etsəniz, eyni görünüş, eyni gözəlliyi alınacaq. Uşaqlar yuxudan durub çox təəccübləndirdilər, belə tort heç görməmişdilər, üzəri şarlı, elə bir paraşüt xatırladır. İçərisinə də karamelləri yerləşdirmişəm. Artıq hər kəs öz zövqünə uyğun tortunu bəzəyə bilər. Bu da mənim son hazırladığım tortum. Maraqlı gəldiyi üçün sizlə də paylaşdım. Dadına, keyfiyyətinə söz ola bilməz, biskvitinə həmçinin. Əgər bir şey sizdə hazırlayıb alınmırsa, heç vaxt ruhdan düşməyin. Çalışmaq lazımdır. Gələn dəfə daha gözəl nəticə əldə etmək üçün mütləq çalışmaq lazımdır. Mən də professional deyiləm, həvəskaram. Hər dəfə daha fərqli, dadlı tortlar hazırlamaq istəyirəm.
Tortu kəsərkən kameranı aralı yerləşdirmişdim. Ağlımdan çıxdı ki, yaxından da sizə göstərim tortun içərisinin necə olduğunu. Amma sonra bir dilim şəklini çəkdim belə. Baxın, arası belə oldu. Bir də unutmadan deyim ki, biskviti tortu bişirməmişdən 1-2 gün qabaq hazırlayıb qoysanız daha yaxşı olar. Biskvit özünü tutar. Bu da mənim bugünkü tortum. İnşallah bəyənərək izlədiniz həm reseptimi, həm vlogumu. Like işarəsi basın, bəyən işarəsini basın ki, mənə dəstək olun, kömək olun. Kanalıma abunə olun ki, həmişə bizimlə qalın. İzlədiyiniz üçün çox sağ olun, təşəkkür edirəm. Sağ olun, sağlıqla qalın. Hələlik.